Qəbələdə gənc xilas edici və yanğın söndürən beynəlxalq final yarışına start verilib. Yarışlar Fövqəladə Hallar Nazirliyinin 10 illik yubileyinə həsr edilir. Fövqəladə Hallar Nazirliyinin təşkilatçılığı, təhsil, gənclər və idman nazirliklərinin dəstəyi ilə keçirilən yarışlarda Azərbaycanla yanaşı Rusiya, Türkiyə, Qazaxıstan, Gürcüstan, Belarusiya, Moldaviya və Polşadan gələn təmsilçilər iştirak edir. Yarış iştirakçıları 5 mərhələdə maniyələr zolağı, kombin edilmiş yanğın estafeti, axtarış xilas etmişi, komandaların təqdimatı və gənc ekspertlər üzrə birincilik uğrunda mübarizə aparacaqlar. Yarışlar bir həftə davam edəcək. Bu final yarışlarında 19 Respublikanın 19 rayonundan məktəblilər iştirak edir. Beynəlxalq yarışda isə 8 ölkə iştirak edir. Sevindirici haldır ki, bu illəri Moldova və Türkiyə komandası bizə qoşulmuşdu. Artıq bizim 8 komandamız var. İyul ayının 6-sına qədər bu yarışlar davam edəcəkdir. Əsas məqsəd yetişməkdə olan gənc nəslin hər hansı bir fəlakətə hazır olunması, özlərinə və başqalarına kömək etməyi bacarmasıdır.